Bəli, günün ikinci oyunu, ikinci oyunudur bugün. Bəli, altıncı günü bugün ikinci oyundur, üçüncü turun ikinci oyunu. Cənub Lənkəran komandası bugün Armada Naxçıvanla qarşılaşır. İki dənə güclü komanda mən deyərdim, bəli. Ev sahibi mavi formada, göy formadadır Cənub komandası. Səfərdə Armada Naxçıvan komandası qırmızı göy formada bugün bizi maraqlı oyun gözləyir. İnşallah bugünkü oyun çox maraqlı olacaq. Rəqiblər çox güclüdür, mən deyərdim. Çox güclüdür, əlbəttə ki, birazdan komandalar haqqında bir müngülvaricə məlumat verəcəm, deməli. Deməli, Cənub komandasının kapitanı Ələsgər, 8 növrəli oyuncu, gördüyünüz 8 növrəli oyuncu. Bəli, birinci tayım başladı, bəli, bu oyun başladı. Gentlemanski hərəkət, top qaytarıldı Armada komandasına. Ramin sağa, Ruslanla, Ruslan baxır. Ruslan pressing oynayır, pressing Cənub komandası, pressing tədbiq eləmək istəyir. Ramin'ə gəldi top, Ramin baxır, Ramin qəşəy zaşitnikdir. Əla texnikası var, zaşitnik kimi baxmayaraq ki, çəkidən, yəni qıraqdan baxsan çox çəkili, ağır görsənir. Amma ki, çox qəşəng oynayır. 7 top arxaya qapçıya. Mən baxmayaraq ki, Cənub komandası ilk 2 oyunu məğlubiyyətlə bitirib, amma ki, bu oyunda zəif tərəf sayılmır. Komanda tələtədə formalaşır, tələtədə özünə gəlir və bu pressing var, bəli, Şahin. Atakada yox. Top itirildi. Yaxşıdır, Cənub komandası qəşəy başlayıb. Cənub komandası yaxşı başlayıb hücumda, mən Şahini görürəm. Keçən oyunun qəhrəmanlarına biri deyərdim, düzdür komandama yaxşı təsir başladı Şahin. Ramin topu daxil elədi. Outdan qapçı Ruslan. Ruslan komandanın kapitanıdır, bəli. Təcrübəli oyuncu Ruslan. Ramin baxır, Ramin ortaya. Ruslan. Ramin top Ramin'dədir. Köşəy pas. Nicatdır, bu oyuncu görür, bəli. Nicat bugünləri oyundadır. Nicat bugünləri oyundadır, 99 növrəli oyuncu. Qlavoyu verəcək bir dəqiqə, yox. Nicat, zərbəsində var idi. Şahin topladı, nə oldu, nə baş verdi? Nə baş verdi burada? Aha. Nusrət, pasını verdi, Nusrət. Ələskər, pas atmadı. Nicat zərbə, qəşəy zərbələr var, Nicatın uzaqdan da, yaxından da qəşəy çotki zərbələri var. Ruslanı görür, Ruslan sağla, pasını verdi, Nicat! Yox, alınmadı, qəşəy takıydı, qəşəy hücumuydu. Alınmadı. Pressing tətbiq eləmək istəyir, Armada komandası, qəşəy, yox, dirli top. Olan şeydə olur, arada olur belə şeylər. Ruslan baxır kimlə oynamaq. Qafdı Nicat arxıya qapçı ilə. Qapçı baxır. Ramin. Qəşət texnar oyuncudur. Qəşək öz oyuncusuna dəydi və yerində. Zaşitik yerində. Hələ ki, mən deyərdim iki tərəfdə hələ ki, məncə Razvetka apar, Elmir, Bağrov Elmir, arxıya Ramin. Ramin texnarıq, qəşəy. Elmir pasını verdi Nicat, Nicat pas, yox.
Top çıxdı alta. Ramin əsəbidir. Ramin deyir, niyə belə edirsiniz? Niyə pas vermirsiniz? Vaxtında eləmək lazımdır. Nicat. Arxaya Ruslana, Ruslan Nicatla. Nicat birinci oyunda 3 dənə top vurmuşdu. Baku United komandasının qapısına. İlk hat-trickin müəllifidir. Mən deyərdim. Sıxdılar, karafi aldılar. Hər şey yerindədir. Bilal'a yarışıyor biraz. Ramin. Arxaya. Kapsıyla Ramin. Ramin zamaq eləyir. Bəli, Ramin'in mühteşem zamaqları. Ştrafdır, bəli. Hakim. Bak Ruslan. Ruslan ne demek istiyor? Ruslan zərbə mi vuracaq? Birə baxıram zərbə vurmaq istəyir. Stenkay istəyir. Deməli başlı Stenkay istəyir. Bəli, biraz uzaqdan kadr götürək. Ramin gəlir. Ramin zərbəsi qəşəng zərbə idi. Ramin burada zərbəsini yaxşı vurdu. Ramin padavat eləyəcək. Prostrel kimi yetdi Ruslan. Şahin barbada top getdi avta. Ruslan Nicatla, Nicat arxaya qapçı. Ruslanı görür, Ruslan baxır. Bak. Cənub komandası nəyin bahasına olursa olsun bugün qələbə qazanmaq istəyir. Öz evində oynayır. İlk turlarda iki məğlubiyyət. Yəni birinci oyunda səfərdə Tornado ilə oyunda, həmin oyunda nəsə ola bilər burada. Elmir verdi. Yox. Nicat topa çatmadı. İlk iki oyunda, bəli iki oyunda məğlub oldular. Birinci oyun Tornado 6-5. Səfərdə idi oyun, Tornado evdə qəbul edirdi. Cənub Əfqanı Şahin gedir. Şahin gedir, nəsə ola bilər burada. İyi. Ay, Nusrat edirsən topla. Nicat çıx. Ramin deyir, Nicat sən get qabağa, mən arxadayım. Ramin. Mərkəzə top girildi. Nusrat. İyi. Balarızadaydı. Vuran deyəsən. Nicat. Mərkəzdə Bariba, Nicat. Top əlgə Nusrat. Arxaya. Oy. Nəsə ola bilər burada. Elmirdən zərbə. Elmirdən zərbə. Qəşəng zərbədir, alqışlar gəldi, bəli. Bəli, ikinci oyunu Cənub FK Lənkəranın komandası oynayırdı evdə İsma komandasına qarşı. İsma Mental Akademiya, Mental Arifmetika bağışlayın komandasına qarşı. Həmən oyunda da 2-6 hesabı ilə məğlub oldular. 2-6 hesabı ilə məğlub oldular. Və hal-hazırda 0 xalları var. Ramin topladı. Ramin pasını verdi sağa. İyi gol. Bəli. Golun müəllifi. Bağırov Elmir. Səhvlənirsə Bağırov. Familiyası Elmir. Elmir. Səhv ola bilər familiyada. Amma adda yaqın ki səhv deyil. Bəli, 1-0'dır hesab. 1-0'dır hesab. Top çıxdı. Ramin bəyək parmaq göstərir. Yəqin ki, deməkse bu birinci dələ. Bu birinci top dələni görək davamı gələcək mi? Ramin gəldi. Ramin tək başına zaşdıla. Oqqa verir. Qapçıla. Qapçı bilirsiniz ki, topla çox oynamağı xoşlayır. Armadan qapçı. Vardes kimi mən deyərdim. Armada komandası haqqında biraz məlumat vereyim. İlk 2 oyunda 2 qələbə. Cənub bağışlayın. Armada ilk oyunda Baku United komandası ilə oynadı. Evdə 7-5 hesabı ilə qələbə çaldı. Həmin oyunda 7-5 hesabı oldular. Gənc komanda Baku United-ə qarşı. İyi. Nəsə olacaq? İyi. Oy, qapçı yerində. Nicat pasını verdi Bilal. Arxaya Ruslan.
Öptürüldü. Şahin. Yok, Şahin'i bakıştayın. Arkaya Ramin'le. Ramin yine hopka verir. Beşe yoktu Nusret. Nusret. Nusret pasını verdi. Balarza. Nicat topladı. Oyunda hak hesap. Kapçı yerinde. Çelisi Belazatlar. İyi. Hay hay hay. Yıkıldı. Yıkıldı. Ruslan topladı. Ne baş verdi? Zamin Alasker girdi. Nicat çıktı. Alasker girdi. Ramin topladı. Pasını sağa. Bilal'a Bilal Ruslan'a kaytarır. Bəli, Armada komandası ilk oyunda 7-5 hesabıyla Baku Yunet komandası məğlub elədi. İkinci oyunda səfərdə Fazenda Balaxanı komandasına qarşı oynayırdılar. Və həmin oyunda oy, Kako ilə Gerski udar. Kako ilə Gerski udar. Elşen girdi oyuna. Elşen girdi oyuna. Ramin. Kime gözləyirlər? Bəli, pressing var oyunda. Cənub komandası pres tətbiq eləyir. Bəli, qapçı yenə hopka verir arxada. Ruslan sağa. Bilal verir pasını Elmirə. Elmir Nicat baxır. Nicat gedə bilər. Baxır Nicat qəşə topu hara Nicat hara. Heç kim yoxdur da. Gözlü Ruslan qaçır. Qaçmadı Ruslan. Müsrət hopka verir ağarsın Ruslan. Müsrət. Aha, iyi Nicat'tan gol. Nicat'tan gol, bəli. Nicat. Canavar kimi oyuncu Nicat. 2-0 oldu hesab, bəli. 2-0 Armada ikinci oyunda səfərdə Fazenda Balaxanı Fazenda komandası ilə oynadı. Həmin oyunda həm faciə baş verdi mən deyərəm. 13-3 hesabı ilə qələbə çaldı komanda. Yəni Fazenda üçün faciə oldu. Düzdür, oyun cəhətdən o qədər də yəni zəif təsir bağışlamırdı Fazenda. Amma ki oldu da 13-3. Sonra klas özünü göstərdi. Armada komandası klas özünü göstərdi və hal-hazırda komanda ikinci yerdə gedib çempionatda. Eintracht komandasından sonra sadəcə top fərqi var. 6 xal yığıb bu komandalar. Eintracht da 6 xal. Eintracht bu 3-cü turu buraxır. Hemen oyunda Elşen de topa. Elşen gelir. Elşen baxır. Elşen gelir. Elşen tek gelir. Yox. İki topa Elşen. Arxaya oynadılar. Oy Ramin Texnar. Oy Ramin Texnar. Eləskər. Yox. Salmadı. Eləskər. Çatmadı baba. Ara istəyir. Ara istəyir. Hal-hazırda ikinci yerdə gedir komanda. 6 xalı var. Eintracht'ın 6 xalı var. Sadəcə gol fərqinə görə çox gol vurub Eintracht komandası. Eintracht gəlinə gedənə doldurur. Düzdür, Armada da az vurmur, amma yenə də Eintracht çox vurur. Nicat arxıya, qapıçı, top getdi. Top kime? Nicat gedir, Nusret baxır. Kime versin arxaya qapısıyla? Nicat. Eşen gedə bilər. Yox. Top getdi. O qapısı yenə hokka verdi. Bu qapısı konkret hokka verdi də. Amca hokka verdi. Çox rahat oynayır. Çox rahatsan deyirəm. Məsələn, çox rahatsan qardaş. Nicat baxır.
Asker, Arxia, Balarza. Balarza da Nusra, Balarza. Bir de mani oldu. Nicat, Ramin, Ramin gidir. Ben bakıyorum Ramin merkeze. Nicat, Nicat ne olabilir burada? İyi. Oy oy oy. Babat, Babat gitmişti. Başla kaytardı oyuncu. Yoksa necə? Aha, travma olabilir. Biraz diqqətli oynamaq lazımdır. Yani diqqətli yanda ki zamin edin. Kim idi o? Balarza idi deyəsən. Hə, Balarza idi. Ramin padavat edəcək. Padavat edəcək. Basını verdi. Yox, alınmadı. Elim. Oy, köşək. Yox, ödəşlər. Rəskiyə gedir. Top itirildi. Nicat. Nicat sürətli. Qəşəy Nicat. Yox. Yox, alınmadı Nicatdan. Qəşəy fikirləşilmişdi. Qəşəy düşünmüşdü. Gareth Bale kimi keçmək istəyirdi. Amma yox, alınmadı. Yox. Qapıçı yerində. Hesab 2-0'dır. Follarla 1-0. Yenə gözü ki, çox sakit oyun gedir. Komandalar bezi bir şey 10 metre vurmaqdan. Oy oy oy. 10 metre vurmaqdan bezi. Ham akuratla oynayır, sərgəli oynayır. Komandalar sərgəli, məlgəli oynayır. Şahin baxır. Şahin pasını verdi. İyi, qəşəyə gedir. İyi, nəyəsə ola bilər qapçı. İyi. Yox, Eyşən. Aha, iyi Nicat bakır, Nicat gidince sürat yığır, pasını verdi. İyi, yox. Kardeşin adını bilmirəm, bağışlayın, iyi. Oyundu deyir. Ne baş verdi? Tak. Gözlə. Kardeşin adında yaxından gelsek biləcəm. Elmir. Asim girdi meydançıya. Bəli, Asim meydançadadır. Canavar Asim. Canavar kimi oyuncudur Asim. Keçən oyunda da hokka verirdi. Qəşək oyunuyla yadda qaldı. Uzaqdan zərbələri var bildiyimə görə Asimin. İyi. Heç kim yox idi. Ramindir arxaya verir vurumda. Ramindir, Akhir, Şahin. Ne fikirləşir komanda? Elmir. Ramin tərifçi istidi. Hava istidi. Eşən topu kimə itirildi? O, Elmirdən Eleganski. Kəlləm, Nicat, Asim, zərbə! Yerəmdə Asimimdən Babat Puşka zərbəsi var. Puşka zərbəsi, Puşka. Sarı Puşka, dostlar, hep Sarı Puşka. Asim Padavat edəcək. Padavatçıqa, iyi, ay, qaqoy. Top, yüngür varıca getdi. İyi, nə baş verdi burada? İyi. Tamam, kardeşin adı yatmadan çıkıp iyi. Az qala baleç kimirin vırıf öldürmüştü yazığı. Peşman oldu futbola gelmeye. Nicat. Arxaya Asim. Asim arxaya oynuyor qapçıyla. Mərkəz. Elmir. Asim. İyi. Tez oyuncu girdi. Nicat topu daxil edər. Şahin gedəcək. Qoy Mamet əldən getdi. Və Cənub komandasının 0 xalı var. Komanda əlbəttə ki, qələbə qazanmaq istəyir. Xal qazanmaq istəyir. Amma ki, əgər bu oyunda udursa 3 məğlubiyyət dalabada. Normal komanda ruhdan düşünmədi məncə. Udursa belə. Çünki komanda qəşəkdir, perspektivli komandadır.
Gənc komandadır. Armada komanda köhlü komandadır. Yəni belə sastavı pişmiş komandadır. Güclü oyunçulardan ibarətdir. 3 komplekt forması var komanda təsəvvür edin. Fire Liga, NFL kimi çempionatların iştirakçısı olub. Yəni ona görə təcrübə kalandır. Təcrübə nə qədər istən kalandır. İlkindir oyuncunun adı. İlkin, Qasim, İzad. Top qaytarıldı. Qapçı yerindədir. Qapçı yerindədir. Şahin burada baş verir. Aha, qaşı oynadılar. Aha. Yox, qoymaz. Tak, Eşen, Şahin. Oy, oy, oy. Qapçı nəyi çıxardır? Qapı pıçı. Nəyə çıxardır? Qapı pıçı. Qapı pıçı nəyə çıxardır? Qoşum. Eşi. Eşi də Nusrət idi baxışlayın. Nusrət idi dərmə vuran. Nusrət idi dərmə. Necə, necə? Zata top Armada hücumdadır. Armada sağa. Şəmil topa çatmadı. Şəmil daxil oldu oyuna. Bal Arza topu bıraxı qapçıya. Deyir qapçı biraz oynasın. Biraz isinsin. Biraz ağır getdi. Çobud oyunuydu. Sarı kart gəlir. Sarı kart. Sarı kart gəlir. Sarı kart gəldi. Nicata sarı kart gəldi. Nicat'a sürət top getdi. Şahin yaşı əzər beydi. Oy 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 Elmir nə var Elmir. Oy oy. Son anda, son anda Zaşitnik. Vüsal, 14-ci sual. Şəmillən zərbə uzaqdan top qapıya getmədi. Nə olub? Nə baş verir? Fit çalındı. Şəmil yaxşı oynadı. Köşe blok elədi. Nicat sağa. Nusrət, Nusrət oynayır. Asim qapısı ilə. Armada bu oyunu qalib bitirsəm, yəni 9 xal olacaq turnir cədvəlində. Önə keçəcək. Düzdür, ST komandası, Zabat ST komandası da bu keçən oyunda da çox top vurdu. 10 top vurdu. 10 top vurdu. Yani 10 topdan çox vurdu, bağışlayın. Arda o başım qarşı oyuna. Ona görə də gol hesabına yenə hesablayasan, baxasan kim önə keçəcək. Çünki Antraq bıraxır, onun 6 xalı qalır. Və 9 xal Labat STD, Armada da uçsa 9 xal. Armada əsli çempionluq oynayan komandadır. Çempion B ligasında çempionluğa oynayan komandadır. Bəli. Bəli, əsas. Nicat, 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 Nicat. Nicat arxıya. Bazıdan bazı pasını verdi. Qoy pas. Yox, heç kim yoxdur. Heç kim yoxdur. Timing bitməyə təxminən 2 dəqiqə vaxt qalır. Bəli, 2 dəqiqə vaxt qalır. Qapçı yerindədir, Namisti. Qapçı yerində dəmşək kimi. Adabat edəcək. Nə oldu? Nə oldu, nə baş verdi?
Ne oldu, ne baş verir bu? Oturup sakince bakalım. Oy oy oy, Nicat'tan uzladı, Nicat uzladı. Dersen birazdan fit olacak, çünkü bir time bitmeye üzereyim. Az kalıp bence bir time bitmeyene. Pasını bir yerde merkezden sürat. Balarzad'dan sürat. Arkaya. Şahin. Şahin. Az. Yok. Alınmır neyse oyun. Bu oyundan görsmesi kaçırabilecek mi Canlı komandası? Bir de baksın pis oynamıyorlar ama neyse. Aha. Yok. Celal, Celal gidecek. Celal bakar. Eşeğe pasını verdi. Birinci time bitti. Böyle birinci time bitti. Birinci time bitti. Birinci time bitti. Dincele geçe ikinci time'a. İkinci time'a geçe. İkinci time başlayır. Böyle birazdan lan ikinci time başlayacak. Top merkeze gelir. Top merkeze. Top merkeze. Top merkeze. Top merkeze. Top merkeze. Zahmet olmasa komandalar. Top merkeze. Top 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 merkeze. Top top merkeze. Ne oldu, ne baş veriyor? Kızıl DG'ler gelir boş boşuna. Böyle ikinci time başladı. Gentleman sayak hareket. Kapçin oynadı. Armadan oyuncu. Kaytardılar topu. Celal. Celal. Nusret. Nusret bakır. Arıxıya oynayır kapçıyla. Kapçı kime oynayacak? Hiç kim yoktu. Celal var. Diagonala oturmuş. Oy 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 oy. Hele sıçer topuna da yok. Nusret. Kaytardılar. Geçe, geçe oynadılar. 2-0 hesap. Birinci time'dan sonra, birinci time'dan sonra hesap 2-0'dır. Armada'nın xeyrinədir. Armada hələ ki oyunda öndədir. Həm hesap, həm oyun cəhətdən düzdür. Hər şey ola bilər ikinci time'da. Hər şey can be. Oy, oy, oy! Bəli, Ələsgər! Mühtəşəm gol! Bəli, bir topu vurdu. Ələsgər bir topu qaytardı. 2-1 hesab 2-1'dir. 2-1 Elmir baxır kimi oynayacak Elmir. Elmir top trildi avantajı. Canub komandası da avantaj. Ələsgər Celal'la Celal baxır arxaya qapçı ilə. Maraqlıdır Müce. Oyun maraqlı keçir. Çünkü böyle oyunlar istedik biz. Bize lazım değil milyon top olsun oyunda. Bize lazımdır geçen oyun olsun. Hesap daha kuratlı sergeli olsun. Bir ton top vur maraqsız oyun geçsin bize ama maraqlı değil. Neyse olacak burada. Elmir gelir, Elmir gelir. 17 numaralı oyuncu Elmir pasını verdi. Yok alınmadı. Bu sefer gene gol. Gene gol. Böyle Bilal'dan gol. Bilal golunu vurdu. Geçek gol oldu. Geçek kombinasiydi. Geçek kombinasiydi. Oynamak lazım. 3-1 hesap. Follar çok da değil. 3-1 follar üzere. Yani komandalar birbirine karşı çok nezaketli oynuyor. Ben diyerdim. Canub komandası. Time out da götürebilirsin. Yani komandalar time out götürebilir. Time out. Bilal, Bilal gelir, Bilal gelir, Bilal gelir. Selam komanda. Tay. Yine neyse narahatsızlık var hakimle, bilmiyorum ne mesele diyeyim. Olur olur böyle şeyler. Hmm.
Tak, Elmir Zaşitada Ruslan hücuma gidip kardeş, Ruslan hücumda oynuyor okazıyor. Ruslan da şut oynamırdı. Yağın mövqeyler dəyişilib, Calal nəsə səbidir. Balarza arxıya Üsrət. Diagonal pas. Kim? Balarza qəşə oynamışdı. Ələskər. Calal pasını verdi. Balarza. Arxıya. Bu yaxınlarda işitdiyimə görə yoldaşlıq oyunu olub. Eşən topadı. Eşən. Top trildi, top. Nicat. Hoppa, pasını verir arxıya. Bilal. Qəşə, Üsal, iyi. Axıra kimi oynamaq lazımdır. Çox gözləyir topu, çox gözləyirlər. Ruslan hücuma geçib. Bəli, Ruslan hücumdadır. Ruslan hücumda oynuyor. Laşdan bıraxıb, başlı başına deyir. Siz Laşda oynayın, mən biraz qabaqda qaçım. Şey pası idi, mən deyərdim. Cəlal topu daxil edəcək onu yəqin ki. Tak, Eşən pasını verdi, orada nəsə bariba gedir. Üsrət. Ələskər. Qapısı riskə getmədi. Ramin zamində deyib baxır. Top trildi, bəli, düz deyə cavabına pasını veririz. Tez başlaması da anılmadı. Elmir baxır. Bilal, Nicad. Bilal 9 nömrəli oyunçu Bilal, Elmir Ruslan qabaqda hücumda oynayır. Bilal Adem Ruslan biz maçda da görürük. Amma nəsə bu günləri. Şahin gedəcək, Şahin eşələyəcək. Şahinin zərbəsi çox da güclü alınmadı. Qulavoy, bəli, komanda Qulavoy qazanır. Üç bir hesab. Armada öndədir bu oyunda. Arxıya sürətlə açdırdı. Kürələr topu. Bəli, belə çox oyun olmaz. Cəlal. Bəlkə də Şahin. Cəlal. Pasını. Şahin. Pasını verdi. Sürət. Yax, itirildi. Top itirildi. Ələskər Nidavoli Mahmudzadə, Ələskər komandanın kapitanı, rəhbəri və hər şeyi, bu komanda yaradanı. Komanda Nidavolidir, narazıdır. Yerini bilə oynuyorsunuz. Nicat, Ruslan qayıtdı, açdı, biraz qabaqda oynadı. Bilal da top. Armada komandası qəşəy təsir bağışlayır ümumiyyətcə bütün çempionat boyu. Oyunu ilə çox ağır belə pişmiş oyunu ilə düz birinci oyuna biraz 5 dənə topraqlar. Orada biraz fərqli heyətlə oynayırdı Armada komandası. Biraz fərqli idi heyət. Şahin topu aha nəsələ oynaya bilər. Yox. Cənub komandası yaxşı oynayır. Post nə isə arada o bəxt deyilən bir şey var. Diagonal. Yox, alınmadı. Müsrət topu dedi. Ruslan Arıqı Elmir. O Ramin girdi. Ramin komandanın döyünən ürəyin əmri. Komandanın ürəyi, böyrəyi, ciyarı, qara ciyarı, hər şey. Kakoy pas. Şahinin boyu çatmadı. Şahin biraz boyu artır. Görəcək hər şey uşaqlar sənə. Tez göynən pas verirlər sənə. Gelmir. Gelmir. Ne varım? Ne yiyeyim? Kime vereyim?
istiyor. Şahin top geldi, Şahin attı. Şahin ne alacak? Yine çok pis. Aa, Ramin, Ramin. Kaşa Bilal, Bilal. Geç sen, yok uydu. Aha, aha. Erasker, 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 Erasker. Basını köşe zerbe ile geçki. İle geçki zerbeydi. Nijat, Nijat, Arfiya, Celal. Celal inecek. Yok, etsin ya. Kapıcı biraz tempo ödümek istiyor. Köşey. Çok verimli kapıcı, verimli oynuyor. Nijat, Nijat gelir. Bilal ile Nijat. Nijat ile Bilal birbirlerini anlayabilmediler. Bəli, birbirlerini anlayabilmediler. Celal. Ələsgər, ne oldu? Aha, Ələsgər baxa, kime verir? Kime, kime, kime top istiyin? Şahin top bitirir. Ramin, Ruslanla, Ruslan yine geçtiğimiz mövqeyine qayıdıb. Laşladı. Nijatla qəşəng oynadılar. Mənə sula bilər burada. İyi. Son anda, son anda. Sonun anında, sonun anında, anın sonunda. Son anda oynadılar. İyi. Oy, Ruslan'ın hile gəlir bu zərbəsi. Qıraqdan gəlir, riski vurub 9-luğa topu yollamaq. Xatırlayırsınız yəqin ki. Var bunda, var bu oyuncuda belə şeylər. Celal mərkəzə. Nijat, Nijat. Şahin. Yox, alınmadı. Olmur. Kontratak ola bilər. Bilal, Bilal gedir, Bilal topu itirir. Ələsgər, Ələsgər, Ələsgər topladı. Celal pasını verdi, balarda satacaq. Yox. İkinci taymın hardasa təxminən. İkinci taymın təxminən. 10-cu dəqiqəsi gedir. Bilal kimə Nijat cəl baxır. Yox. Ramin deyə siz deyiniz sizə kişi. Nə oldu? Nə baş verdi? Ramin əsəbidir, Ramin nəyəsə xoşu gəlmir bax hesabdan. Bilal, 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 qoldu bu. Vara bax deyir, vara bax. Bəli, nəysə var idi, sudya deyir, desən ələ dəymişdi. Nə oldu, gol deyil, nə oldu? Nə oldu? Ha, vara baxılır, bəli. Ancaq kapitanlar, ancaq kapitanlar. Ancaq kapitanlar zəhmət olmasa. Bəli, var sistemə baxılır. Kapitanlar, ancaq kapitanlar. Xeyri yoxdur. Yerədiz onu sürgərə qrofq eləməlidir. Çünki təzik göstərir hakimə. Straf idi, gol sayılmadı, bəli, gol sayılmadı. Straf idi, gol sayılmadı. 50 oyun var idi.
Bəli, orada 50 oyun var idi və qolu hakim saymadı, vara baxı saymadı. İyi, Ramin. Əsəbləşdilər. Cəlal. Balarzadan geçer, texnik hərəkətlər. Top keçmədi. İyi, nə sola biləcək? Yox, olmadı. İyi, oy. Şahin başını soxdu ora Türkünməz Əli. Aha, Ramin'dən kaksikdə. Ramin, bab, elə oynar. Ramin, bab, elə. Öyle geçtiğimiz oyunudur babu. Qoldu bu. Nəsə, qol oldu. Oy. Prostrel vermədi, arxaya verdim. Orada bir var, yox adam var idi. Qapıya düzmüşdü Stenka. Şey pasıydı, yalay ilişən, ilişən baxır, ilişən pasını. Nicat, yox. Balarza. Ramin, texnar Ramin. Patibələrin, hoppa. Hoppa. Yine hokka verir Ramin. Ramin ki, hokka verməkdir. Ruslan, top bitirildi. Əsəbləşir Ramin. İyi. Kapı çiğisti, kapı çiğisti. Valla deyip gitti, bak budur. Alınmır. Neyse alınmır. Narazılık var o. Amin gene hokka verir. Ruslan. Elmir. Ramin'e kaytar topu. Ramin bakır. Ruslan gidiyor. Ruslan bakır. Az kala yıkılmıştım. Az kala burada yıkılacaktım. Üngül varıcı elmi oldu. Aha. Bilal. İyi hiç şey yoktu. Dikkatli oynayın uşaqlar. 5 daha kimdəsin? Kimdəsə 5 deyəsən. Dikkatli oynayın. Komandalar dikkatli oynayın. Aləskər. Cəlal. Ruslan Absanovkanı razrətkə verdi. Razrətkə oldu. Şimdi bu... Balarza, kime Balarza, kime balı, ay balı, kime verirsen? Sənə bütün lənkəran baxır, kime verirsen o pası? Time out. Salman. Bir dəqiqə ala veriyərsən. Sağda bax, tələb ki, 15-də çıxmalıyıq da biz buradan. 100% çıxmalıyıq. 15 dəqiqə işləmiş, biz çıxmalıyıq buradan. Ha? Havayım yoxdur. Ha, problem deyil. Nəsə olsa mən görmürüm. Armada kamaz, tamam, kötü. Ha, yazdım. Aharma. Ha, adam bak tutuyor. Bu var onun da. Ha, var onun için değil mi? Var onun için. Böyle, evet de varın kömeği değil. Su hakime. Boş boşuna biz varı bırak koymamış ki. Var onun için lazım ki hakim neyse görmeyen de bakabilsin. Time out.
Bəli, timeout bitti. Oyun devam edir. Nicat, Nicat girdi oyuna. Ramin. Aha, mərkəzdə bariba gedir. Elmir deyir hamı. Cəlal. Qapçı ilə qapıçı Dalni. Ramin yerindədir. Ramin başı pastayı daşlıq oynayır, deyəsən. Tək oynayır özdə. Oy, oy, oy. Ələskər Badavac elədi. Oy, oy, oy. Elkəndən. İlə Gərski, İlə Gərski. Zərbə. Belə oyunlar istəyirik biz, əlbəttə ki, biz belə oyunlar istəyirik. Belə maraqlı oyunlar istəyirik. Qol şov istəmirik, istəyirik ki, yaxşı, maraqlı oyun geçsin, gərgin oyun geçsin, belə iki tərəfli atakalar geçsin. Normal sayda qol vurulsun, yoxsa da aş süzən yox, aş süzən. Ələskər özə gecikir məncə. Yox. Kontra atak ola bilərdi, amma yox. Deyəsən Armadan da oyuncular bir gün var icəyin yorulublar. Ruslan müdaxilə edir oyuna, deyək ki, yerim, çıxmışam, zamindəyəm, amma demək deyək ki, mən sizi görmürəm, onunızı görürəm. Hoppa! Ramin top qərəkətləri, həmşə kimi az qala yıxılmışdım. Hoppa, oy, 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 kakoy, qol. Elmirdən qol. Elmir bu qolu vurdu. Bəli, səhv. Elmir bu qolu vurdu. Bəli. Hesab dəyişdi yenə də. Nicat. Oy, oy, oy. Qola bax, qola. Elmir yenə də qolu vurdu. Heç çatdırıb poftur verənmədik. Elmir bir dənə də qol vurdu. Təkrar çatdırı verənmədi, Elmir qol vurdu. Bəli. Elmir yenə qol vurdu. Hesab nəsə. Hesab 5-1 oldu. Bir dəqiqə ərzində hesab oldu 5-1. Şahin gedir. Yox, belə hərəkətlərlə Nizad oyun dağıldı deyəsən. Asim, oy, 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 Asim zərbəsi. Əsəbləşdi, gəl üstə, gəl üstə edir. Eşək damanı pas, Asim. Şəmi pasını verdi, iyi qaytardı. Eşən baxır, kim oynayacaq, yox, tri top. Nicat, kontrataka, Hüsrət. Oy, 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 ay səni. Şahini evə piyada yollayın, piyada yollayın evə geçsin. Olası avtobusda işləmir, piyada geçsin evə. Nə oldu, əsəbləşdilər, nə başlayıb bilir bizdə, bu dil sizdə. Gəl bizdən sizə, sizdən bizə. Ələskərə sarı kart verildi, bəli, Ələskərə sarı kart verildi. Nəsə əsəbidirlər. Üçüncü oyun məqlubiyyətdir, ona görə əsəbidirlər, yəqin ki. Düz rəqiblər də zəif deyil. Asim. Elkin. Nə oldu burada? Altıda. Və
10 metrelik penal. Böyle 10 metre cərimə zərbəsi. Hakimin qərarı 10 metrelik cərimə zərbəsi. 6 fol. 6 fol oldu. Böyle. Kim vuracaq? Nicat yoxsa qapısı vuracaq? Qapısı vurur kim? Birbaşa vurmalıdır. Birbaşa vurmalı kapıya. Birbaşa vurmalıdır. Birbaşa vur. Birbaşa. Birbaşa vur. Penal 10 metre birbaşa. Var. Davafka var. Yok yok. Sen pas ver bakın. Ben görmedim, pas verdiğine tutmadığına baş verildi. Böyle kapısı kaytardı. Oy oy oy. İlkinden gol, ilkin. İlkinden. Rahul rahul deyirler. Rahul rahul deyirler. Ben bizi başa düşmeyene baş verdi orada. Sonra dediler ki pas verildi. Pas verildi. Ben sana tatmadım söhbətindən girdi burada. Oy, geçey, geçey. Şahin'den gol. Şahin golu vurdu. 10 numaralı oyuncu Şahin golunu vurdu, bəli. Hesab 6-2'dir. Qapıçı yerində qaytarır. Məncə time bitəcək birazdan. Şahin, Şahin gidiyor, Şahin gidiyor, Şahin gidiyor, sürecek. Eşit yok uydu. Kapısı yerinde. Şahin. Nicat, Nicat baxır. Solaxay deyil, Nicat onu yıvranmadı. Bəli, oyun bitti. Bəli, təbrik edirik. Təbrik edirik, məbrik edirik. Arramada komandasının qələbi ilə, üçüncü qələbəsi ilə təbrik edirik. Bəli, yavaş ol, vurab yıxarsan öldürərsən məni. Hə, təbrik edirik və Cənub FK komandasına növbət oyunlarda uğurlar arzulayırıq. İnşallah növbəti oyunlarda daha yaxşı, daha yaxşı təsir bağışlayarlar, daha yaxşı oynayarlar. Əla deyil sən şey. Çox. Ətər dursan, yaxşıdır, bəyəndiniz. Sağ ol, sağ ol, sən sağ ol. Çox. Oyun bitdi, izlədiyinizə görə təşəkkür bildirirəm. İnşallah növbəti oyunlarda görüşənə dək. Sağ olun, sağlıqla qalın. Sağ ol.